Arxeoloji tədqiqatlar nəticəsində Azərbaycan sufiliyinin önəmli qolu olan Xəlvətli Sufi Məktəbinin banisi Pir Ömər Avaxili Şirvaninin türbəsi aşkar edilərək öyrənilib. Yonulmuş çay və qaya daşları ilə hörülən türbə döşəməsinin şimal kənarı boyunca ziyarətçilərin oturub zikr etməsi üçün xüsusi kətil qoyulub. Taxçanın çöl tərəfində cənub divarları qarşısında aşkar edilən səlcuq zənciri ilə haşiyələnən mihrab təsvirli xatirə daşı da məhz Pir Ömərin məzarına aiddir. Tədqiqat zamanı türbənin içərisi və ətrafından Xəlvətli Sufi Məktəbinə, onun banisi Pir Ömərə aid elmi cəhətdən çox mühüm əhəmiyyət kəsb edən artefaktlar üzə çıxıb. Həmin tapıntılar içərisində bilavasitə Pir Ömərə aid qəbir və türbə kitabəsi xüsusilə maraqlıdır. Ömər 1409-cu ildə vəfat edib. Kitabədə Pir Ömərə xitabən şeyx, zahid, abid kəlmələri, ifadələri, epitetləri işlədilir. Ərəb dilində olan mətində Azərbaycan türkçəsində olan kəlmələr dişlədilir. Bu da tarixli baxımdan, dilimizin tarixini öyrənilməz baxımdan son dərəcə dəyərli bir məlumatdır. Türbənin qərb divarı qoz ağacının çürüməkdə olan köğuşu ilə əhatələnir. Zaman-zaman ağacın kökləri türbənin qərb və şimal divarlarını sıxaraq xeyli dərəcədə dağıdıb. Rəvayətlərdə həmin çoğuşu olan ağac çox geniş yer tutduğuna və elmi deyək ki, məna kəsb etdiyini nəzərə alaraq ekspedisiya heyəti qoz ağacına toxunmamışdır. Ona görə də türbənin qərb divarı demək olar ki, tam olaraq öyrənilməmiş qaldı. Qazıntı nəticəsində daha bir neçə kitabə bir-birinin yaxınlığında olan çoxsaylı müsəlman qəbirləri də aşkar edilib. Tədqiqatlar zamanı Xəlvətli Sufi təliminin icrası ilə bağlı rituallara aid olduğu düşünülən daş qablar, keramika və sikkə nümunələri də tapılıb. Antropoloq mütəxəssislər tərəfindən qəbri, skelet hər tərəfli öyrənildikdən sonra onun həm doğum tarixi, yaşı, doğum tarixi və üz cizgilərini bərpa etmək mümkün olacaqdır. Heydər Əliyev Fondunun dəstəyi və xüsusi layihəsi əsasında Pir Ömər türbəsində tədqiqatlar artıq başa çatıb. Cənab Prezident İlham Əliyev və birinci vitse prezident Mehriban xanım Əliyeva Şamaxı rayonuna səfərlər çərçivəsində Pir Ömər Sultan ziyarətgahında olmuş, burada aparılmaqda olan arxeoloji tədqiqatlarla tanış olmuş, abidənin konservasiyası ilə bağlı, ərazinin abadlaşdırılması ilə bağlı müvafiq orqanlara lazımi tapşırıqlar vermişdir. Orta əsr Azərbaycan multikultural dəyərlərinin bariz nümunəsi olaraq təşəkkül və formalaşma dönəmində Şirvanşahlar dövləti tərəfindən dəstək alan Xəlvətli Sufi Məktəbini daha sonra Teymuri, Qaraqoyunlu, Ağqoyunlu, Osmanlı, Misir məmlükləri kimi dövrün böyük dövlətləri də himayə edib. Xəlvətli Sufi təlimi müasir dünyanın geniş coğrafi arealını əhatə edir və onun çoxmilli tərəfdarları bu gün də qalmaqdadır. Gülgəz Mustafayeva, Cavanşir Seyfəddinoğlu, Şamaxı.